Ərəbistan dövlətinin tərəfindən İran adlanan yerdə qeyri-fars millətlərin cibhəsinin başkanı olaraq və eyni zamanda Güney Azərbaycan İstiqlal Partiyasının rəhbəri kimi məni Ərəbistana dəvət elədilər və bunu məmnuniyyətlə də qəbul elədi. Getdi həc ziyarətinə və həc mərasimi adına bir çox əhəmiyyətli görüşlərimiz oldu. Azərbaycan milli məsələlərini, qeyri-fars millətlərin tutumunu Ərəbistanın yüksək səviyyəli siyasiləri ilə tartışa bildik, danışa bildik və ayrımladıq ki, siz bizi, misal, Güney Azərbaycan tühlərini İran çərçivəsində, İran içində dəyərləndirib İran kimi buna demək yanaşmayın. Çünki bizim xalqımız İstiqlal Partiyasının rəhbərliyi ilə illər bundan əvvəldən rəsmi olaraq, yazılı olaraq Güney Azərbaycanda çəkib, yazıb göstəribdir ki, Güney Azərbaycan İran deyil. Və sizdən də xahiş edirik ki, məsələni belə baxasınız. Yəni, İranla olan demək çəkişməniz bugün demək Yəməndədir, Bəhreyndədir, İraqdadır və s. dədir. Sabah mümkündür bu ölkələrin direkt savaşına geçə və mümkündür füzələr danışa. O zaman Azərbaycanı İran deyə füzə atarsınız, bundan imtina edin. Biz bunu garanti elədik ki, səhər-səhər hər hansı bir dava olsa, Azərbaycan, Güney Azərbaycan bu demək İranın Ərəbistanın arasında gedən çəkişmədə məsələnin dışında və sağlam salim qala bilsin. Ora gedib müşək atıb bombardıman eləyib deməli bizim xalqımızı öldürməsinlər. İranın fitnələrinin qurbanı olmasın. Və eləcə də başqa millətləri, türkmənləri, bəluçları, ərəbləri və xəritəni qoyduq qabaqlarına. Dedik, faslar buradadır. Savaşırsınızsa burana savaşacaqsınız. Biz istəmirik sizin bombalarınız Azərbaycana tökülsün. Biz istəmirik sizin İran bizim adımızdan sizinlə savaşa girsin. Biz İran deyilik, İranın yanında deyilik, İranın arxasında deyilik. İran çalışır Şiyə örtüyün altında Azərbaycan xalqını çəksin öz mənfəətlərinin, öz yayımçılığının genişləndirmək üçün, işqalını genişləndirmək üçün istifadə eləsin. Amma biz buna müsaadə etməyəcək. Siz də buna vaqif olun. Və çox da sevindilər, çox maraqlıdır, çox suallar elədilər. Yəni, bilmirdilər bu məsələni ki, Azərbaycan xalqı belə düşünür, Azərbaycan milləti belə düşünür, Azərbaycan milləti istiqlalcıdır, Azərbaycan milləti İranlı deyil. Şuarlarımızı açıqladıq, dedik, baxın, bizim şuarlarımızdan, ətəməl şuarlardan birisi budur. Təbriz, Bakı, Ankara, biz hara, faslar hara. Biz mərzimizi bəlirləmişik. Bizim mərzimiz Bakı, Təbriz, Ankaradır. İsfahan, Kerman filan deyil, Şiraz deyil. Buna görə bizi və ya misal gətirdim ki, iki gün ondan qabaq, bizim görüşümüzdən iki gün qabaq Təbrizdə məcbər fars suarı verilir. Bu bizim millətimizdir. Biz İrana nə ki arxa deyilik, bəlkə İran dövləti bizim torpağımızı işgal edib birinci dərəcədə düşmənimizdir. Onun əleyhinə istiqlal davası aparmaqdayıq. Bunu bilin yetər. Bizi İran içində hesablamayın. Bizə İranlı kimi baxmayın. Bizi İranlı kimi görməyin. Çünki xalqımız belə görmür. Bizim xalqımız özünü Azərbaycanlı türk tərifini və Azərbaycan türk dövlətini qurmağa cəhd edirik, savaşırıq. Və yaxınlarda da demək, bunu qurmağa nail olacaq. Onun üçün siz bu məsələlərdə İran ilə Azərbaycanlı, özəlliklə də Azərbaycanlını niyə çox vurguladıq? Buna görə ki, Şiə olduğu üçün Azərbaycanlıları elə faslarını neyini bilirdilər? Dedik, belə deyil. Faslar əsən Şiə deyirlər ki, onlar Şiəni bəhanə ediblər, örtü ediblər, öz fitnələrini, öz yayımçılıqlarını aparsınlar. Qarabağı misal gətirdim. Qarabağ Azərbaycanın 20% işqal olub, Azərbaycan Şiə dövlətidir, amma İran ermənilərə, kristiyanlara kömək edir. İslam toprağını işgal eləmək, Şiə toprağını işgal eləmək, məscidlərinə donuz bağlayan yerə nəfti müftə verir, qazı müftə verir, bütün ərzaq oradan geçir, Rusiyadan gələn silahlar oradan geçir. Yəni, yeganə yer ki, İran, Ermənistanı barındırır, İrandır və bu keçənlərdə də dedi ki, nədir, vəziri dedi ki, ermənilərlə bizim dinimiz də fərqli olsa, amma qanımız eynidir.
Mesela bunlarda Şii'ye fakat vesilede, abzardı, örtüydü. Biz bunu başa saldık onlara ki. Şii'nin hatta sünni davasını da tırmandırmak, bu cür derinleştirmek gerek değil. Çünkü İran zaten Şii'ye itikadı yoktu. Ve sizin meseleniz fakat Cumhur İslam'dan sonra başlamıyordu. İran oldukça bu sorun vardı sizinle. Şans döneminde bu meseleler var idi, bu iddialar var idi. Ve bundan sonra da olacaktı. Yani İran merkezli düşünce Ferdusi'den kaynaklanmış ve bizim oturduğumuz, yani orada oturmuştuk Arabistan'da, bu yerleri İran bilir ve bunu almaya çalışacaktı. Buna her vesileden istifade edeceği, ona göre bugün Şii örtüğü en uygun örtüktü, istifadeli. Başka ülkelerle biz orada, fakat Suudi Arabistan değildi, Yemen'in yüksek makamlarıyla görüşümüz oldu. Ve bir neçe ülkenin zaten bu ay, hatta o sefere gitmemişten kabak da, yani Ağustos'un sonlarından başlayan bizim yüksek seviyeli devletler seviyesinde görüşlerimiz geçirmişti. Çünkü bunların elbette açılmasını, bazıları şimdi yalandan bir yerde gidip fotoğrafı alıp da özünü tebliğ ediyor ki filan yerinden görüştü, filan cesinden görüştü. Onların tersine biz karar verdik ki bunlar örtülü kalsın, hiç seslenmesin. Ta bir neticeye varabilir, bir sonuç alabilir. Biz Güney Azerbaycan İstiklal Partisi olarak tabii nizamnamemizde de yazılıptı, manifestomuzda da yazılıptı. Tabii olarak tezatlılardan istifade etmek hakkımızdır ve gayrimeşrut, yani şartsız, qeydsiz herhangi bir yardımı herkesten de kabul edilmeli ve herkesten de irtibat kurmalı. Bir devlet, siz mesela bugün de siz Arabistan'la İran mesela savaşırlar. Bunların arkada görüşler gedir. Ya böyle yüksek seviyede müzakereler gedir. Azerbaycan'la Ermenistan 30 yıldır cengilerle savaştadılar. İlde neçe defa Azerbaycan prezidentiyle Ermenistan prezidenti görüşür. Hele bunun dışında yüksek seviyeli görüşlerden, prezident seviyesinden aşağı görüşlerden elave il boyu, gün boyu heyetler var ki müzakere edirler. Yani bu müzakirə, bu görüşlər, bu gedişlər dövlətlər arası, ya qeyri-dövləti təşkilatlar, ya dövləti təşkilatlarla görüşmə bir siyasi təşkilatın, bir siyasi qurumun, bir siyasi şəxsin bir anlayışlı, yəni günlük düşüncəyə malik olan, geridə qalmış o daş əslində olanlarla işimiz yoxdur, amma günlük düşüncəyə malik olan hər kəs bilir ki, bu irtibatlar qurulmalıdır. Siz heç bir dövlətlə ya hər hansı bir qurumla, qeyri-dövləti təşkilatla nədənsiz, şərtsiz, hesabsız ilişkiyə girmərəm deyə, blok edirəm deyə, filan edirəm deyə meydanı bıraxarsınız başqalarına. Məsələn, Azərbaycan necə BMT-yə getməsə, bu dəfə Ermənistan Azərbaycan əleyhinə BMT-də qanunlar təsvib eləyər. Azərbaycanı mütəcavüz kimi görsə də, Qarabağı erməni torpağı kimi görsə də, erməniləri qurbanı kimi görsə də, bəs Azərbaycan lazımdır ki orada olsun və bunu göstərsin, isbat eləsin, desin. Bu siyasi yanaşımdır. Amma siyasi şuurdan uzaq olan, bunu anlaya bilməyən, bacara bilməyən, bunu dərk edə bilməyənlər təbiidir ki, anam mənə kör deyib, həcələni vur deyibdir. Çomağını tutub da həcələnin başına bir dənə vura, qala tək, kənarda qala. Savaşın da bir ücü müzakirədir. Həzrət Ömər ən böyük stratejist, Müslüman İslam dünyasında Peygamber sallallahu aleyhi ve sellem sonra en büyük stratejistdir. Ömer böyle bir rivayeti vardır ki, menle düşmenin arasında eğer bir tane tüh varsa ki bizi birbirimize bağlayır, o tüçün kırılmasına ben icazet vermem. Eğer çeçilirse o tüçe taraf gelirim ki kırılmasın veya yavaş yavaş çeçerim ki o menle taraf gelsin ki kırılmasın. Çünkü her savaşın sonucu masada demek oturumda müzakirede hallolunur. Bir halda ki bizim Arabistan'la savaşımız yoktu. İran'ın savaşı var. Ona göre de İranlılar bizim seferimize reaksiyon gösterirler. İranlılar bundan narahattılar. İranlılar narahattılar ki niye? Güney Azerbaycan İstiklal Partisi gidip Azerbaycan halkının tarafından orada müzakereye giribdi, danışıbdi. Yaxşı eləmişik. İran'da cesin çatlasın, patlasın, öləcəksin, inəcəksin, eləsin. Biz onlara cevap deyilik. Hətta hərəkətə özünü millətçi kimi soxanlar da şey, millətçi tərif edibdir. Amma İran təfəkküründən arındıra bilməyibdir özünü. Onlar da özünü buruzə verdilər. Gördük ki, burada düz İranın mövqeyini sərgiləməkdədirlər. Arabistanı niyə getdiniz düşmənlə, niyə görüşdünüz planla, niyə görüşdünüz? Arabistan bizim düşmənimiz deyil.
Hatta düşmanımız olsa da böyle görüşmeli. Yani görüşmeyin bir siyasi teşkilat için görüşme, müzakere yolunun olması, danışık irtibatının olması lazımdı. Filistin'le İsrail meğer müzakere edemediler. Meğer yüksek seviyeli rehberler meğer görüşmürdüler. Yüzlerce misal getirmiyorlar. O zaman bunlar hatadır ki gidip bütün talihini tapşırasan birine, birinin mozluğuna çevrilesen, öz menfaatlerin ziddine hareket edilesen, o yere çünkü bizim menfaatlerimize zarar yetişmir ve bizim menfaatlerimize hilal getirmir, herkesle görüşmek meşrudur, bizim hakkımızdır, görüşürüz ve görüşeceğiz de. Kim de ne diyeceksin desin. Zerre de ehemmiyeti yoktu. Zaten burada danışanlar İranlılardılar. Veya İran tefekküründen, İrançılıktan özünü arındıra bilmeyen, klas eliye bilmeyen Azerbaycanlılardılar. Yazılarından da zaten bellidir. Farsça yazılırlar, ağalarına kulluk edirler, onlara kuyruk tovluyorlar. Ve Eynulların edebiyatın yani itilatın yazılarıyla bunların yazılarında hiçbir fark yoktu. Belki bunlar demek direkt itilata bağlı değiller ama düşünce olarak aynı düşüncede oldukları için aynı mevkiyi sergiliyorlar. Arabistan'la Azerbaycan'ın ne sorunu vardı ki? Biz gitmişiz, bugün zemanet almışız ki sabah bir facianı önleyebile. Eğer sabah İran'la Arabistan'ın savaşı tırmandı, füzeler danışmaya başlasa, söz aldık ki Azerbaycan'a füze gitmesin. Bunun kime zararı vardı? Ha, bundan hangi Azerbaycanlı'na rahat olabilir? Neden rahat olabilir? Biz halkımızın yanlış yere, yalan informasyonlar yere, İran'ın yalan iddiaları üzere, İran'ın yayımcılık ve tecavüzçülük, işgalçılık siyaseti ücbatından ölmemesi için gidip danışmışız, tanıttırmışız. Demiş ki, bu Azerbaycan, İran değil. Siz İran hesaplarınızı ayrı edin. Bizim de İran hesabımız vardı. Biz de İran'la savaşıyoruz. Biz de İran'la düşmeni. İran sizden çok bizi öldürüptü. Olabilirsin sizinle gelip savaşanlarda mesela tutarsız esir tutarsız Yemen'de orada burada tüy çıkı içinde hiç de teçhüplenme çünkü hemen tüyler o İran teferçülü tüylerle işte bizi de tabizde işkence edirler, bizi de zindanlarda öldürürler, bizi de idam edirler. Bunlar halkın hesabından ayıracaksınız. Bizim senetler koyduk, failler koyduk, dosya koyduk tabaklarına, iller ceden tezahüratlardan, şuarlardan, fotolardan, yazılardan çık. Bu bizim halkımızın ve bu bizim partimizin emeğidir, işidir. Biz bu inançta. Bunun için sizden isteğimiz budur ki bizi İranlı görme. İran hesabatınızla bizi karıştırma. Çünkü İran aynı zamanda bizim düşmanımızdır ve sizden çok bizim düşmanımızdır. Ve buna da çok sevindiler, çok şad oldular ki bunu öğrendiler. Aynı zamanda Türkmenlerin, Beluçların, Ərəblərin başka milletten, çünkü ben cephenin tarafından gitmiştim. Cephenin rehberi kimin, məhsulu kimin de danışmalıydım. Müxtəlif görüşlerde bunları sergilerdim. Bizim indi gəlib dəfələrlə televizyonlarda canlı yayın 30 dəqiqə 40 dəqiqə siyasi məsələlər üstündə Azərbaycanın nə zamandan işğal olunduğu, hansı proseslər keçirildi, ta Qacar dönəmindən başlayıb ta bu günə qədər ki məcbər fars şüarı verildi, yəni 2 gün ondan qabağa kimin bunlar tartışıldı orada televizyonda canlı yayınlarda. Bundan kim narahat olur? İran narahat olur. İrançılar narahat olur. İran tefekkürlüler. Özlerini belki Azerbaycan'ı tarifleyirler ama beyin olarak, düşünce olarak hele İran'ın düşman gördüğünü bilmeden o nahud agahlarında bilmeden denirler, onu düşman görürler. Çünkü İran Arabistan'dan düşmendi, biz bundan da düşmendi. Yok. Arabistan benim düşmenim değil. Bahreyn benim düşmenim değil. Yemen benim düşmenim değil. Bütün qonşu dövlətlərinlə, dünya dövlətlərinlə əlaqə qurmaq, hərhangi bir primitiv siyasi bir təşkilatda çalışmış olan və ya primitiv siyasi bilgisi olan bir şəxsə aydın bir məsələdir ki, heç bir siyasi qurum, heç bir siyasi təşkilat dünya siyasətindən izolə yaşaya bilməz. Dünyada hər yerindən, hər təşkilatından, hər dövlətindən bu beynəlxalq ilişkiləri qurmağa məcburdur. Özünü tanıttırmağa, mənfəətlərini savunmağa, müddəətlərini tapmağa demək məcburdur əlaqələr qursun. Ona görə
şuursuz yanaşmalar tabii ki bir ittihası şuursuzluktan olsa da birçoku o İran tefekküründen özünü hılas edememekten ve bazıları da gerezli olarak bize sırf şahsi yönden özlerinin gitmeye müvaffak olmadıkları için bizim gitmemize demek bir türlü bahane tapıblar ki mesela takrib eləsinler. Mesela biz Məlik ilə görüşmüşük. Onu umman eləmirlər, amma bir dənə mətbuat konferansında salonun lobisi başında bir dənə kürt durubdu. Ondan bizi güya ki müzakirə edirik göstərib təxribata başlayırlar. İnsaflısınızsa, qoyun, denən getdilər Məlik ilə görüşdülər. Nən getdilər Vəliəhd ilə görüşdülər. Nən getdilər Vəziri Fərhəng ilə görüşdülər. Vəziri Xarici ilə görüşdülər. Siyasi qruplarla görüşdülər. Yəmən ilə görüşdülər. Suriyəlilərlə görüşdülər. Biz onlara aydınlatdıq, İranın orada sizə saldırmasını bizim hesabımıza yazmayın. İran bizi də öldürür. Yəmənlə bilirsiniz nə qədər sevindilər? Yəmənin Deputy Minister, yani demek Vice Minister, Vice Minister ya diğer vezir mavini. Saatlerle biz oturduk orada, müzakere ederek meseleler. Yani biz Azerbaycan'ı komşu ülkelerde, Arap dünyasında olduğu kimi tanıttırdık. Ve mövqeyini belirledi, dedi biz İran deyilik. Bundan da her şeyden çok narahat olan İran'dı. Ve İran tefekkürlü insanlardılar. Ona göre başladılar, İstiklal Partiyasını hedelemeye, artık açık danışmaya, hedlerinden artık sözler danışmaya ki bunların ehemmiyyeti yoktu. Yani biz bu açıklamanı sadece halkımızın meseleleri bilmesi için gündeme çıxartdıq ki neler görmüşük, hələ bir çox məsələlər heç bu gün açıqlamasına gərək də yoxdur. Yəni bir siyasi təşkilatın, bir siyasi orqanın müxtəlif görüşləri olar, sırrı da olar, açığı da olar, təbliğatısı da olar. Biz təbliğatı istifadə edən deyilik məsələlərdən. Amma bəziləri bunu təmin edə bilmirlər ki, məsələn, Suudi Ərəbistan deyək, məsələn, İstiqlal Partiyasının rəhbərini dəvət edibdi. Və eyni zamanda da bunu qeyri-fars millətlərin, yəni 5 dənə millətin təmsilçisi kimin oraya dəvət edib. Həm İstiqlal Partiyasının rəhbəri, həm 5 millətin təmsilçisi kimi. Ona görə də mən danışanda orada hər kəs otururdu, qulaq asırdı. Elə bu millətlərdən gələnlər də qulaq asırdı. Heç birisi də müdaxilə eləmirdilər. Çünki hamısından danışırdım. Və həqiqətləri deyirdim, nə o tərəf, nə bu tərəf. Həqiqətləri deyirdim. Və demək, bir siyasi, diplomatik çərçivə içində vəziyyəti bunlara başa salırdım. Saldım da. Və əlbəttə bu arzu edir ki, bundan xülası olmasın gələcəkdə. Yəqin ki, bu görüşlər davam edəcək. Bəzilər bundan narahatdırlar. Deyirlər, bəs məsələn, biz dönəndə çəmədənlər doldurub pulundan qayıtmışıq. Ona görə dalıya qalıblar, narahatdırlar bundan. Qorxma, pul zat yoxdur. O pula satılanlar zaten bellidirlər. O adamlar ki, bir gecədə çöndülə oldular Musəviçi, Kərrubuçu, Ruhaniçi və indi də düşüblər Ruhaninin dalısıca rejimin oynatdığı, gətirdiği oyun. Baxın, bir dənə qondarma elan elibdir ki, dil qoyacaq universitetdə təxəssüs kimin. Onu qələbə bilərək şıqqıdını çalıb öynəyənlər, cahillər. Təbii ki, bizim belənçi hərəkətimizi sindirə bilməzlər, düşünə bilməzlər, anlaya bilməzlər. Yəni, onlarda dərk yoxdur. Rejimin hələ oyunundan xilas ola bilməyiblər ki, bunlar düşüblər Qazipurun quyruğuna. Hey, Qazipur, məsələn, filan jurnalistə bu sözü dedi. Onu elə rejim öyrədib də. Qazipur rejimin bir dənə cəlladlarından, qatillərindən birisidir. Açıqcasına da təbliğatında bizə xain təzcə tələblər deyə təhdid edir, hədəli. Onun quyruğuna düşənlər təbii ki, bunu dəyiş eləyə bilməzlər. Lənkəranidən fətva verir deyə müraciət edənlər siyasi Azərbaycanın dəvasını anlaya bilməzlər. Şuursuz, geri qalmış, elə bu mədəni formada İranın itilatın yeridiyi siyasəti cəvşənlərdirlər. Biz qeyri-mədəni, biz getdik məsələn Ərəbistandan döyüşdük, vuruşduq, orada adamları əzdik, döydük, yaman dedik, olduq qeyri-mədəni. Getmişik mədəni olaraq, diplomat olaraq yüksək səviyyədə, dövlət səviyyəsində vəziyyətimizi anlatmışıq. Bunun harası qeyri-mədənidir ki? Amma Lənkəranının quyruğuna düşmək,
Ruhan'ın kuyruğuna düşme. Demek bu Gazipur'un kuyruğuna düşme. Pizişkaya'nın kuyruğuna düşme. Obisinin kuyruğuna düşme. Onların yanağına çapı çalıp çıkıdını oynamak. Bir gecede 180 derece değişmek medeni olurmuş. Yani koyun eleme. Ve bu adamların da halkımızı aldatıp da özleri kimin koyun kimin koyuna çevirmesine icaze vermeyeceği. Olmayacak bu mesele. Yani koyun olsa medeniyse. Yok. Biz koyun değiliz. Biz inkılapçıyız. Biz halkımızın hakkı için ölmeye ve öldürmeye hazırız. Bunun için de her yere, herkesine müzakere eleyeceğiz, gideceğiz, görüşeceğiz. Bizim menafiğimize zarar vermeyen yere kadar, bu İsrail'de olabilir, Arabistan'da olabilir, Amerika'da olabilir, İngiliz'de olabilir, Türkiye'de olabilir, Azerbaycan'da olabilir, herkesine. Herkesine. Biz kapısını çalacağız. Aşmazlar, aşmazlar. Aşmazlarsa aşmazlar. Hele kalsın ki bir kapı açıla, biz kapını o kapını bağlayalım. O hemagattı, o ağılsızlıktı, o şuursuzluktu, o düşüncesizlikti, o vaziyeti anlamamaktı. Ve bunların, gene de umumi desek, bunların esas kaynağı, bundan kaynaklanır ki, o adamlar ki özlerini demek Azerbaycan səfirində durup bu meseleye hücum edirlər, onlar özlerini hələ İran təfəkküründən xilas edə bilmirlər. Burada təəssüf verir. Biz arzu edirik ki onlar fikirləşsinlər, ağla gəlsinlər, demək özlərini tərifləsinlər, ya o tərəfdədirlər, ya bu tərəfdə. İranın düşmənini görüşmək demək onu qıcıqlandırır. Siz istəsəz adamları tanıyarsınız bir cürdür. Yəni indi birinin görəsiz, məsələn, Azərbaycanlıdır, gedir Erməni ilə dostluq deyilir, heç də narahat olmur. Demək bu, Azərbaycanlı olsa da Azərbaycançı deyil, düşüncə olaraq İrançı və ya internasional və ya komünist və ya başqa bir kəsimləndir. İndi, məsələ deyək ki, bir dənə müsəlmana, müsəlmanın yanında nə qədər də gizləsə özünü desə, mən belə sekularam, biləm, laikəm, filanam, behmanam, məsələn, İslam'a bir dənə təhqir edəndə o özünü göstərər. Naxudaqa, bilmədən bunu necə özünü göstərəcəkdir. Təpki göstərəcəkdir. Yani sen İslam'a niyə tavan edirsən? Misal. Elə İranda da büzü. Onlar için, indi İran'ın düşməni ilə görüşdən narahatdırlar. Naxudaqa onu özlərinə düşmən görürlər. Çünki İranla paralel düşüncələri vardır. Ondan hələ ayrına bilmiblər. Ondan hələ özlərini xilas edə bilmirlər. Özlər tam olaraq Azərbaycan mənfəətlərini anlamayıblar. Azərbaycan mənfəətlərini bilmədikləri üçün nönüllər indi İrana bir söz deyəndə silah alıram savaşarım. Məsələn, Bərahəni deyir ki, İran təhciz olsa mən silah alıram savaşarım. Amma bu tərəfdən də oturur deyir ki, mənə dili yalatdılar, mən bu dilin haqqını istəyirəm, filanını istəyirəm. Amma hansı bulan doğrudur? Doğru olan odur ki, o İrançıdır. Çünki silah alıb istiqlalçıları onun dilincə tərcih tələbləri öldürməyə də hazırdır. Amma silah alıb onun dilini yalatdıranlara qarşı savaşmağa hazır deyil. Bu, Azərbaycan səhifələrində də aparılan bu təxribatlar, təhrifatlar əslində deyə. Çünki, məsələn, orada gətirib videonu qoymurlar ki, cəmaət görsün, hər halda ərəbcə də olsan, deyir də, məsələn, Əl-Qomiyyə, Əl-Türk, məsələn, Türk, ondan sonra Türkmən, Bəluç, bunlar sayır da, dinləyən görər ki, bunlar, məsələn, Türkməndən danışıb, Azərbaycan Türkündən danışıb, bunlar Ərəbdən danışıbdır, İranda qomiyyətlərdən danışıbdır. Şarlatanlıqdan deniblər, onun da bir dənə fotonu götürüblər, montaj ediblər ki, kütləyənə müzakirə kimin. O bir sərədə cahil durubdur bunu belə təbliğ eləməyə. Cüya ki, məsələn, kürdlə müzakirə eləmək üçün illa da Ərəbistana getmək mi lazımdır? Əsələn, kütlərə mövqe sərgiləməyə gəldikdə kəsin mövqeməyə bizdən kəskin mövqe kim qoya bilibdir ki? 5-3 dənə demək o fərdi yaman deyib getmək ayrıdır. Biz bir təşkilat olaraq, məsul bir təşkilat olaraq Kürdistan Demokrat Partisi olsun, Komelə olsun, Peşak olsun, PKK olsun, YPG olsun, PYD olsun, hamısına kəskin mövqeyimizi qoymuşuq və düşmən kimin bizi görməkdədirlər. Amma eyni zamanda, yəni bugün Türkiyə dövlətdir. Bir tərəfdən vurur, bir tərəfdən müzakirə edir. Yəni,
olmayan bir şey. Müzakirəçimin göstərənlərin hətta desək ki, fərz misal bu olmayanı doğru hesablasa, yine de burada bir yanlış bir şey yoktu. Ama yani hakikaten üzücüdür ki iller boyu milletçi Azerbaycançı inandığımız adamlar bu kadar nahalis, nasadik, işten demek bulanımlı, düşünceden bulanımlı ve özlerini hele tam Azerbaycanlı kimin göre bilmeyen olduklarını gördük de insan üzülür, təəssüf edir. Yani bunlara təəssüfdən başka bir şey eləmək olmaz, demək olmaz. Bəzi dostlarımız narahatdırlar məsələdən. Mən Ərəbistanda olanda da telefondan gəlirdi, Sibəşbəli təxribatları aparılır. Dedim, İran aparacaq da nə olsun? İranın gözlədiyimiz bir şeydir. Bundan təəccüb eləyəcək bir şey yoxdur. Deyirlər, yox, Azərbaycanlılar. Dedim, Azərbaycanlılar deyirlər. Onlar özlərini Azərbaycanlı kimi göstərənlər, amma özlərini İrançılıqdan xilas edəməyənlərdirlər. O da tapşıraq tarixə, zəmana tarixə, bəlkə düzələrlər, bu tərəfə gələrlər, bəlkə də ağırlıq o tərəfə çeşəcəkdir, o tərəflər ağırlıq eləcək, düşəcəklər, o tərəfə qarşımızda duracaqlar. Onu da qoyaq zaman qəzavət eləsin. Əlbəttə, bu məsələlərin haqqında daha ətraflı, yəni kimlər çağırılmışdı, kimlər var idi orada, bir şeylərinin bilgisi olmadığı üçün, demək, əsələn bizi kim dəvət eləmişdi, bunların hamısını gərəkirsə açıqlayıb xalqımıza da deyərik, bizi vizarəti sıqafə və elan, yəni türkçəsi desək, kültür və demək, informasiya, yəni TV, media bu mənada informasiya. Eylamdır da. O vizarəti kültür və eylam. Demək dəvət eləmişdi və onun qonağıydıq. Bir belə müddəti bütün həzinələrimizi də onlar verdilər və burada bizə bir dənə qəşəf fürsət oldu. Bugün orada Güney Azərbaycanı yüksək dövlət məqamları Güney Azərbaycanı tanıyırlar. O vizarətin dəvət elədiyi qonaqların içində hamı bizi Azərbaycanlı kimi göstərib fəxr eləyirdilər. Gəlirlər bizdən tez-tez foto çəkirdilər. Dedilər ki, belə insanlar, məsələn, biz sizlə tanış olduğumuza belə məmnun olub, bilmirdik, bu qədər bilgiləndik filan oldu. Bu, bunların dünənə kimi bizə düşmən kimi baxanların bizə yanaşımı, amma özlərini də məsələn millətçi deyə hərəkətdə mərifçilik eləyənlərin də təbiidir ki, o düşüncə bulanımından ortaya çıxan acıdıcı və üzücü hadisə. Dənə eləmək, indi vəziyyət belədir. Biz Güney Azərbaycan İstiqlal Partiyası olaraq tək edən deyirik, heç kimsədən, heç bir şəxsidən, qrupdan, dövlətdən asılı deyirik, heç kimsədən çəkinən deyirik, heç kimsədən də icazə istəməyə məcburiyyətimiz yoxdur, bəlkə biz qərar verərik. Güney Azərbaycanın taleyində, Güney Azərbaycanın mənfəətləri çərçivəsində, nizamlar və manifestamızın çərçivəsində, xalqımıza zərər yetirməyəcək bir çərçivədə, milli maraqlarımızı yüksək səviyyədə qoruyacaq bir çərçivədə hər kəslə görüşməyə, hər bir kəslə danışmağa, hər kəslə savaşmağa bizim ixtiyarımız vardır. Heç kimsəyə də zərrəcə də əhəmiyyət verməliyik. Nə deyəcəklər desinlər, nə atacaqlar açsınlar, nə iftira atacaqlar açsınlar. Biz bu dövləti quracaq. Azərbaycanın dövlətini Güney Azərbaycan İstiqlal Partiyası quracaq. Bayrağı da dalğalanacaq orada. Bu fitnələrdə, bu aşağılıqlarda, bu yazıqlarda bədbəxt olub gedəcəklər. Bizər adamda yəni vicdan olsa, məsələlər ən azından bir təhqiq edib, araşdırıb, vicdanı bir formada ortalığa qoyan. Bunlar da o yoxdur maalesef. Ona görə Güney Azərbaycan İstiqlal Partiyası qətiyyən hər şeydə muxtardır, mücazdır, heç kəsdən də icazə filan zədə istəyəcək deyil ki, yoldan geçən də dursun, bizə daşasın ki, aynən filan oldu, behman oldu. Siz kimsiniz? Bu, Güney Azərbaycan İstiqlal Partiyasıdır. O səviyyəyə yetişib ki, dövlətlərlə müzakirə edir. O səviyyəyə yetişib ki, dövlətlər dəvət edir. Bu ildə, sırf bu ilin içində 3 dənə dövlət, rəsmi dövlətlə müzakirəmiz olubdur. Yani buna narahat olursunuz olun, sevinirsiniz, sevinin. O sizin biləcəyinizdir. Amma bu İstiqlal Partiyasının uğurudur. Bacarısıdır, qazancıdır və 4 dənə də yolundan azmış
beyinden, düşünceden İran'dan özünü kurtaramamış İttilatın, tebligatının kurbanısının deme hede korkusuna da ehemmiyet veren değil. Çünkü onların ağasına ehemmiyet veren değil. İttilatın, rejimin, o baskılarına ehemmiyet vermeyen gelip daha onun deme minimince kuyruğuna bir ehemmiyet mi verecekti? Bana düşününüzü, sözünüzü yanlış yola sapmışsınız, yanlıştasınız, özünüzü düzeltmeniz lazımdır. Biz herkesine meslahat bilirsek, her yerde, her zaman görüşeceğiz ve bu görüşlerde de hem iş seçimin Azerbaycan'ın milli meraklarını, milli menfaatlerini korumak şartıyla nizamnamemize, ilkelerimize dayalı büyük demin, iradeyle kabağa gideceğiz. Herkese ne diyecekse desin. Ben bütün istiklalçılara, özellikle de İstiklal Partisi'nin üzvlerine ve sempatlarına katiyetle burada müracaat ediyorum ki bu demek boş boğazlara zaman vermeyin, bu boş boğazlara ehemmiyet vermeyin ve bunlardan da narahat olmayın. O olacak şeydi. Bunlar yani olmayacak değil, biz gözlemledik değildi. Olsun desinler. Bunlara asla narahat olmayın. İstiklal yoluna devam. Görüşlerimize, dostlarımızı belirlemeye, İran isteği biz izole olak. Ona göre herkesle görüşse, fark edemez ki, Türkiye'yle de görüşse de yeni sözü değil. Azerbaycan'la da görüşse de yeni sözü değil. Herkesle görüşse, yani biz herkesle görüşmeye, ama özler herkesle görüşürler. İsrail'le müzakere ediyor İran, Amerika'yla müzakere ediyor, Arabistan'la müzakere ediyor, Yemen'le müzakere ediyor. Suriye'de elediğine zaten göz önünde de orada Amerika, Rusya, İran, Türkiye, Arabistan hamısı masa üzerinde danışırlar, müzakere edirler. Ama bizi istemiyorlar gerek görüşebilirsinler. Niye? Çünkü istiyorlar izole olalım. Çünkü istiyorlar bizi yok edebilsinler. Ama biz biliriz, işimizi biliriz. Menfaatlerimiz çerçevesinde de her şeyle görüşüp ve istiklala doğru daha bir adım ilerlemeliyiz. Bütün istiklalçılara mesajım budur ki, bu boş boğazlara kulak vermeden, ehemmiyet vermeden yola devam. İstiklaliyete devam ve inşallah halkımızın iradesiyle yakın zamanda devletimizi kurup ve bu yavalara da, yava sözlere de dedi ki, halkın iradesi cevap verir.